Hörmətli izleyiciler, kanala abone olup like etmeyi unutmayın. Oktyabrın 8-də Bakı və Sumqayıt şəhərləri, eləcə də Abşeron rayonu üzrə pensiyaların ödənişinin həyata keçirilməsi nəzərdə tutulub. Bu barədə Sfera Aza Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabiliyində Dövlət Sosial Müdafiə Fondundan məlumat verilib. Qeyd olunub ki, güzəşli şərtlərlə pensiya hüququna malik pensiyaçılar istisnadır.